Salam, bu videoda Məhəmməd Əmin Rəsulzadənin Şəfi Bəlkili kitabından danışacağım. Müəllif haqqında əlavə təqdimata ehtiyac görmədiyimdən birbaşa əsərə keçəcəm. Kitabın yazılması haqqında onu deyim ki, Rəsulzadənin Şəfi Bəlkili əsəri 1934-cü ildə İstanbulda nəşr olunub. Kitabın yazılma məqsədi isə Şəfi bəy Rüstəmbəylinin 1933-cü ildə nəşr olunan Yıxılan Bütlər kitabına cavab məqsədi daşıyıb. Məlum olduğu kimi, 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut etdikdən sonra Azərbaycanın bir çox ziyalıları, elitası xaricə mühacirət edir və Azərbaycan mühacirət hərəkatı başlayır və onların da bir mərkəzi olur. Həmin mərkəz daxilində olan fikir ayrılıqlarından bəhs olunur bu kitabda və biz görürük ki, Şəfi bəy Rüstəmbəyli daha sonra Rəsulzadəyə qarşı çıxır və onlar arasında müəyyən fikir ayrılıqları yaranır. Və Rəsulzadə də bu kitabla həmin fikir ayrılıqlarına, Rəsulzadəyə qarşı olan faktlara, Rəsulzadəyə qarşı olan iftiralara cavab verir. Mən kitabı oxudum və çox bəyəndim. Düşünürəm ki, Azərbaycan tarixi ilə, ümumiyyətlə tarixlə, siyasətlə maraqlanan hər kəs bu kitabdan tanış olmalıdır. Bu kitab iki hissədən ibarətdir. Birinci bölüm Rəsulzadənin Topçubaşova və Ceyhun Hacıbəyliyə yazdığı məktublardan ibarətdir. Amma bizim bugün haqqında danışacağımız ikinci bölüm isə sırf Şəfi Bəlkilik əsəri haqqındadır. Mən indi sizlərlə Şəfi Bəlkilik kitabını oxuyarkən qarşılaşdığım və işarə elədiyim yerləri bölüşəcəm. Burada Rəsulzadə Sovet İttifaqının, KKB-nin bir növ mühacirətə qarşı hansı taktikalardan istifadə elədiyini qeyd eləyir. Xaricdə mücadiləyə gəlincə, düşmənin ən böyük istəyi mühacirəti çürütmək, istiqlalçılar cəbhəsini mənən dağıtmaq və siyasi cəhətdən nüfuzdan salmaqdır. Bu kitabın mənə xoşuma gələn tərəfi odur ki, Rəsulzadə özünə qarşı olan ittihamlara, böhtanlara qısa şəkildə cavab vermir. Böyük, oturub böyük bir kitab yazır, yəni 70 səhifə həcmində bir kitab yazır və kitabda çox detallı, hər bir fakta qarşı öz cavabını verir. Bu məqsədə nail olmaq üçün düşmənin istifadə etdiyi vasitə bəsitdir. Bu bəsit vasitənin nədən ibarət olduğunu göstərən bir fikir olduğu kimi dərc olunur. Moskvadan Berlindəki internasional şöbəsinə təlimat göndərilir. Bu təlimatda deyilir ki, biz mühacirəti iflic etməyə çalışmalı və bunun üçün də A. Sovet diplomatiyasının əlində olan bütün imkanlardan istifadə edərək mühacirət liderlərini və hərəkatda nüfuz qazanmağa başlayan gənc şəxsləri yerli hökumətin gözündə etibardan salmağa çalışmalı. B. Yerli mətbuata nüfuz edərək mühacirət əleyhinə yazıları nəşr etməli. C. Və nəhayət, müxtəlif vasitələrlə mühacirətin içərisinə soxularaq liderləri gözdən salan şayələr və ittihamlar yaymaqla onları qarşı-qarşıya qoymalıyıq. Və daha sonra burada Rəsulzadənin çox maraqlı bir fikri yer alır. Zühur edəcək hər hansı bir böhranda Sovet rejimi çox böyük bir imtihan keçirəcək və Sovetlər Birliyi ən əvvəl zəif olduğu nöqtələrdən heç şübhəsiz çatlar verəcəkdir. Qafqaz bu zəif nöqtələrin birincisidir. Səbəbən ki, bu kitab 30-cu illərdə yazılıb. Unutmayaq ki, yolumuz hürriyyət və istiqlal yolu, qayəmiz yüksək və müqəddəsdir. Şəhidlər karvanı ilə sərilmiş bir yolla gedirik. Düşməni sevindirmək haqqımız yoxdur. Fitnədən qorunmaq vəzifəmizdir. Mühacirət üzvləri arasında nüfuz olan vətəndaşların ən böyük vəzifəsi fitnəni görmək və qafilləri oyadaraq düşmən tələsini onlara göstərməkdir. Və burada Rəsulzadə bölmə-bölmə, hər bölməyə çox maraqlı adlar qoyaraq Şəfi bəyin İxlan Bütlər kitabındakı faktlara cavablar verir. Burada belə bir birinci başlıqda belə bir atalar sözdən istifadə edib. Oğru elə bağırdı ki, doğrunun bağrı çatladı. Bu mənada deyə bilərik ki, biz Şəfi bəyin şəxsində sadə bir fərqlə deyil, ümumi bir zehniyyətlə, başqa sözlə, Şəfi bəyçiliklə qarşılaşırıq. Burada Rəsulzadə nəyə görə bir şəxsin yazdığı kitaba bu boyda əsərlə cavab verdiyini açıqlayır. Yəni, mənim cavabım Şəfi bəyin şəxsinə deyil. Şəfi bəy kimi düşünən, onun fikirlərini razılaşan insanlara cavabdır. Şəfi bəy konkret bir ismə malik olsa da, sözün ictimai mənasında o müəyyən bir tipdir. Başlanğıc yerinə dərc etdiyimiz məqalədə təhlil və təsvir olunan anormal şərait və mühitin yetişdirdiyi bir tip. Şəfi bəyi görmədən və etina etmədən sükutla keçə bilərdik. Lakin Şəfi bəyçiliyə məhəl qoymamaq qeyri-mümkündür. Onunla mübarizə aparmaq bizim milli borcumuzdur.
Burada nə olur Şəfi bəyin, deyək, Rəsulzadəyə qarşı elədiyi ittihamlar? Onlar qeyd edirlər ki, Azərbaycan Xalq Cümhuriyyəti süqut etdiyi zaman orada xəzinədə problemlər olub, haqq hesab düzgün bölünməyib, yəni şəffaflığın olmadığını vurğulayır Şəfi bəy və eyni zamanda da mühacirət daxilində, rəhbərlikdə sanki diktaturanın olduğu bir növ vurğulanır və onların öz fikirlərindən başqalarının fikirlərinə fikir vermədiyi kimi bəzi faktlar vurğulanır. Əsərdə diqqətimi çəkən məqamlardan birisi də Rəsulzadənin jurnalistika etikası ilə bağlı olan bir qeydidir. Bu da Şəfi bəyçilərin Qafqaz mətbuat orqanında bir yazısı çıxır və Rəsulzadə də ona cavab olaraq bir yazı yazır. Və qeyd edilir ki, Qafqaz məcmuəsi bizim bu təqsir məktublarını 5-ci sayında nəşr etməklə bərabər təəssüf ki, qəzetçilik etikasını və siyasi əxlaqa zidd bir hərəkət etməkdən də özünü saxlaya bilməmişdir. Məktublarımızı nəşr edilməzdən əvvəl qarşı tərəfə göstərmiş və eyni nömrədə onlardan aldığı cavab məktubunu da vermişdir. Halbuki həmin məcmuə vaxtilə 3 iftiraçının məktubunu Müsavat firqəsinin məlumatı adı altında nəşr edərkən kimsəyə məlumat vermək ehtiyacını qətiyyən hiss etməmişdir. Yəni, obyektivliyini pozduğunu vurğulayır həmin mətbuat orqanının. Burada daha sonra Rəsulzadənin Şəfi bəyin qardaşı ilə olan dialoqa görürük biz. Rəsulzadə həmin dialoqu xatırladır. Şəfi bəy deyir ki, əcəba hansı mühacirin geri dönməsi təklif olunmuşdur? Cavab verirəm. Qardaşı, mən istisna olmaqla bütün mühacirlərin geri qayıtmalarını təklif etdi. Buna isə yalnız bir şərt qoyuldu. Yeni Qafqaziya qapanacaq və mən Bolşeviklər əleyhinə təbliğat dayandıracağam. Bu təklifi o şəxsən mənə Şəfi bəyin evində söylədi və məndən bu cavabı aldı. Mirza Davudlara söyləyərsən ki, son qırmızı rus əskəri Poylu stansiyasını keçincə Yeni Qafqaziyanın da son nüsfəsi çıxacağına sizə təminat verirəm. Bu necə olur deyə Şəfi bəyin qardaşı heyrətini gizlətmədikdə mən də ona. Bəs necə olur ki, siz mənə belə bir təkliflə müraciət edirsiniz? Dedim və qalxdım. Bu da Mirza Davud dediyi 1920-ci ilin aprel işğalında, yəni Azərbaycanın işğal olunmasında xüsusi rol oynayan yerli kommunistlərdən biri nəzərdə tutulur. Daha sonra həmin bölümlərdən birisi Şəfi bəyçilik nədir adlanır. Şəfi bəyçiliyə istiqlal üçün yazdığım bir məqalədə belə tərif vermişdim. Bu, siyasi həyatda misli görünməmiş fəsadçılığın Azərbaycan mühitindəki adıdır. Ağası bəyli Səlim bəyin, Şəfi bəyin bugünkü yoldaşının bu Şəfi bəyçiliyi azevçilik ilə müqayisə etdiyini bilirik. Rusiya inqilab tarixlə yaxından tanış olanlar azevçiliyin nə olduğunu bilirlər. Bu kitab oxuduğunuz zaman həm də azevçiliyin nə olduğunu bilmiş olacaqsınız. Onu izah edir bu kitabda Rəsulzadə. Burada mənim xoşuma gələn ifadələrdən birisi də Məhəmməd Ağaoğluna aid olan bir ifadə oldu. Milli imandan məhrum insanlar. Şəfi bəy daha ziyadə bolşevik düşmən olduğunu, babasının edamı və özünün də edama məhkum olması sübut etməyə çalışır. Unudur ki, bolşeviklərin edam etdikləri adamlar arasında elələri vardır ki, Azərbaycanda Denikin və ya Vrangelin hakimiyyəti qurulmuş olsaydı, qətiyyən edam edilməz, bəlkə də vəzifə sahib olardılar. Sadəcə olaraq, bolşeviklərə qarşı düşmənçiliklə həqiqi istiqlalçılıq və mütləq Rus istilasına qarşı düşmənçilik arasında fərq böyükdür. Bu kitabı qeyd edeyim ki, mən 5 günə bitirmişəm. Sadəcə işə gelib gələrkən oxumuşam. 70 səhifəlik bir əsərdir. Amma kitabda çox maraqlı faktlar var və düşünürəm ki, bayaq da qeyd etdiyim kimi, tarixlə, siyasətlə maraqlanan, xüsusən Azərbaycan mühacirətini yaxından bilmək istəyən adamlar mütləq bu Rəsulzadənin Şəfi bəyçilik kitabı ilə tanış olmalıdırlar. Onu da qeyd edeyim ki, bu kitab qeyd olunduğuna görə Azərbaycan dilində latın qrafikasında ilk dəfə nəşr olunur. Çox maraqlı faktlar yığılıb bu kitabda. Dinlədiyiniz üçün təşəkkür edirəm. Növbəti kitablarda, növbəti videolarda görüşmək ümidi ilə.